Allora fa essere segretario. Allora forma bu. Eşidənlər. İki ildir bu vəziyyətdədir mənim körpüm. Mən iki ildir həkimə girə bilmirəm. Qazı, körpü dərdindən qazı çəkib, mən iskavatorda gəlib arxa ata bilmədi. Bura körpü dərdindən qalmışam, mən 2 hektar yerimə heyvamı da sala bilmirəm. Bir üçün buranı pambıq əkmişdim, 2 hektar yer haradasa 15 ton pambıq verdi. Bu il istədim pambıq əkəm, nadaşımı qazdılar ki, əkmə. Ancaq zəhməti devlətə qarşı qaldırırlar, narazılıq yaradırlar. Bizim bu vəziyyətimiz belə şeydi. Su idarəsində dəfələrlə xəbərdarlıq eləmişəm. Xeyri yoxdur. Nə istəyirlər, o eləyirlər. Verirsən də torba tikirlər, atdırırlar içəri. Bax, bizim vəziyyətimiz budur. Adam xəcələ çəkir də şikayət eləməyə bu yaşında. Nə qarabı, nə tərirlər. 3 dənə turba atmışdım ÖSYM-a, pensiyamın pulu ilə. Gəlib vurub sındırıblar, deyir ötürmür. Ötürürük kanalın turbasını dəyişmirlər. Bu dəyişmə qədər mənə 700 matım lazım. Mən 700 matım vardadır. 140 matı pensiyalı. Özü xəstə adam, ürəyimdən əməliyyat olmuşam. Şəkər, asma, öyrəyim əməliyyat olun. Mən nə tərlə əməliyyəm. Heç kim baxmır, heç bir problem kətdə həll olunmur. Xaç edirəm, kömək edirəm. Demədi ki, bura haradır. Bilmədim. Allah həzərinə heç adres yadından çıxıb. Bu yerləşir Savrımad rayonu Yolçubəyli kəndində. Bizim vəziyyətimiz bu. Tək bura deyirik, bir neçə körpü belənsiyidir. Xaç eləyirəm də eşidən qurumlardan kömək eləsinlər. Regionlarda verilən məlumat sizə düzgün məlumat vermirlər. Hamı istəyir əkər, bir kəs çörək qazanaq, su tap vurur. İndi su var, körpümüz yoxdur, girib çıxa bilmir mülkiyyətimizə. Xahiş edirəm kömək edin bizə, sizdən artıq dərəcədə.